Salam əziz və hörmətli 7-ci sinif şagirdləri. Bu video dərsimizdə qruplaşdırma məzmununun tətbiqi ilə tapşırıqları həll edəcəyik. Dərsimizə başlamazdən əvvəl sizlərədən istəyim odur ki, videolarımızdan davamlılıq gəlməsi üçün kanalımıza abunə olmağı, paylaşmağı və bəyənməyi like unutmayın. Tapşırıq 8. ABCD düzbucaqlısının şəkil 12 sahəsini ifadə edən çoxhəddini yazın. Şəkillə əsasən bu çoxhəddin hansı iki həddin hasilinə bərabər olduğunu müəyyən edin. Bu şəkildədir. Bax bunu yaza bilərik. Burada bu kvadratların cəmi, bu ifadələrin cəmi bunun sahəsini ifadə edir. Yəni a b üssəgər b c üssəgər a kvadratı üssəgər a c Hansı çoxhədllərin hasilidir bu? Bu a kvadratçısısa, bu da a-dır, bu tərəfdə a-dır, bu tərəfdə a-dır. Əgər bu tərəf a-dsa, bu sahə ab-dsə, bu a-dsa burada a-dır. Bu bu sahə ab-sə, bu tərəf b-dir. Deməli, bu tərəf b-dirsə, burada b-dir. Bu sahə bc-sə, bura c-dir. İndi yaza bilərik. Bu hansı çoxhədllərin hasilidir? a üstə gəl senin b plus a-ya hasilə yazaq. a üstə gəl c, bax burada a üstə gəl s üstə gəl a üstə gəl b. Və bunu aşağı görə həmin çox halda alınır mı? a-nı a-ya vuranda bərabərdir a kvadratı üstə gəl a-nı b-yə vuranda ab a-nı c-yə vuranda üstə gəl ac CNB-yə vuranda üstə gəl BC. Və eyni ifadəni aldık. A kvadratı A kvadratı AB AB AC AC BC BC. İkinciyə baxaq. Əgər bu kvadrat A kvadratıdsa sahəsi. Deməli bu A tərəfləri A olan kvadrat. Bu da A kvadratısa bu tərəf A, deməli bu tərəfdə A-dır. Əgər bu tərəf A-sa burada A-dır. Bu sahə ABdsa bura A atsa burada B də. İndi bu hissə Bd-sə deməli burada B, bu sahə BCd-sə bura B burada düşür D. İndi bunu əvəz götür hansı çoxhədlərin hasilinə bərabərdir? Burada A üstə gəl D, bu aynandır. Yazaq A üstə gəl D vurulsun B üstü gel 2 tane A. Yani B üstü gel 2 A. O da beraberdir. Vurup açalım. A'nı B'ye vuran da A, B. Üstü A'nı 2 A'ya vuran da 2 A kvadratı. B'ni D'ye vuran da üstü gel B, D. D'ni 2 A'ya vuran da üstü 2 A, D. Göre bunu ifade etti mi? A, B. A, B'ni yazdık. Demek bu A, B'si A, B'ni yazdık. 2a kvadrat a kvadratı, a kvadratı dənə. B -di. b yazıq, 2 dənə bd bd-ni yazdık 2ad və bu şəkildə yazmış olduq və 2 çoxhədlinin hasil şəklində göstərdi a+d-nin b+ 2a-ya hasil şəklində. Keçək nömrə 9-a dəyərli şagirdlər. Nömrə 9-da. Nömrə 9-da verilmiş xöhdəyığın düzbucaqlı model qurun. Düzbucaqlı üçbucuğun tərəflərinin hansı kərlərə ifadə etdiyini müəyyən edin. Birincisi üçün. Burada 22 qruplaşdırıq, bunu xal ayıra bilərik. Burada a-nı çıxara bilərik. Burdan da burdan görək nədir? 2b üsəgər 2c idi burada. Üzr istəyirəm, burada 2c idi. Burdan da bu 22 burdan 2-ni çıxara bilərik bərabərdir. Burada a-nı çıxarsaq mötərizə xaricinə, burada qalır b^ burdan a-nı çıxarsaq burada qalır c^. Burdan 2-ni çıxarsaq qalır burada b. Burdan 2-ni çıxarsaq qalır c. Bərabərdir. Burada b^c-nin mötərizə xaricinə çıxarsaq b^c * a^2 İndi bunu düzbucaqlı modeli quraq. Bir tərəf b+c, bir tərəf a+2. Belə düzbucaqlı qura bilərik. b+c yer buranı, bax buranı bu tərəf olsun b. Bu tərəf olsun c. Bu b+c. Digər tərəf a+2. Burdan bölək birə Bura o olsun. A bu isə bura da olsun 2. Yəni a^2-in b^2 c^2 hasili və açanda bu çoxhədli alınacaq. C a bəndi sonra gəlməli idi. Burada c bəndini yazmışıq. Sonra b b bəndinə indi c-ni eləyəy c-də 2-2 qruplaşdıra bilərik. Burda 2-dən 8-i çıxara bilərik. Bu 2-dən C-ni çıxara bilərik. Yazaq. Bərabərdir 8y + qruplaşdır 8z + cz + cy. cy. Para verd və bunlar 2-2 qruplaş mötərizə xaricinə burdan 8-i çıxarsa burda qalar y üstə z üstə burda c-ni çıxarsaq burdan qalar yenə c z+y z üstə y z üstə y ilə y, y üstə z eyni ifadədir toplananların yerini dəyişdik c dəyişməz y üstə z-i çıxaraq mötərizə xaricə burda qalar 8 üstə yazaraq burda c İndi bizdən istəyirlər ki, düzbucaqlı modeli quraq, düzbucaqlı modeli qurmaq üçün bu şəkildə bir düzbucaqlı çəkək. y + z bu tərəf götür. Bir tərəf y götürək, bir tərəfi z. Burası olsun y, bu tərəfi olsun z. Digər tərəf 8 + g Bu tərəf bunu arasını C götürək, burasını 8 götürək. Buranı C götürək, buranın 8 8 üstə C. Y üstə Z-in 8 üstə C-yə hasili və bunu da açanda bu çox hal alınacaq. Keçək indi B bəndinə, dəyər şagirdlər. B bəndində. Burda vuruqları ayırmaq lazımdır. Burda x² üstə 2 qisri üstə y² 2xy x = y və x = y şəklində yaza bilərik bərabərdir x kvadratı + 2xy parçalayaq iki yerə x y + y kvadratı və bunları 2 2 qruplaşdıraq bərabərdir burdan x-ı çıxaraq mötərizə xaricinə burda qalır x + y üstə, üstə burdan y-i çıxarsa Burda qalar x üstəgər y, üstə y oda bərabərdir. x üstəgər y-ni mötərizə xaricinə çıxarsaq x üstəgər y, üstə y. burda qalar x üstəgər y, üstə y çıxarsaq burda qalar y. Deməli x üstəgər y-ni bura model qursaq bu şəkildə olacaq. Və burası olsun. Olsun, olsun, y = x / y bu kvadrat şəklində olmalıdı əslində burdan da irəlsə x / y deməli x / y bu da x olsun bu da olsun y bu şəkildə x / y-nin x / y-a hasilə əslində bu kvadrat şəklində olmalıdı daha dəqiq şəkçək belə çəkə bilərik belə çəksək bax belə çəkməliyik belə yox, belə. Çünki tərəflər bir-birinə bərabər. Burası x, burası y, burası x, burası, burası y. Bu şəkildə daha dəqiq çəkcsək, bu şəkildə çəkə bilərik. x/y-nin y/x-ə hasilə. Keçək nömrə 10-a dəyər şagitlə. Nömrə 10-da. Qünlar 2a m^2 2a m^2 - 3bm 3x3m3 ədədində qruplaşdırma göstərib, qruplaşdırma zapardı, blok halayırdı. Əli isə başqa cür göstərilib burada qruplaşdırdı, ayırdı. Uşaqlar hansı qruplaşdırmanı düzgün aparmışdı? Onların aldıqları nəticə haqqında fikirlərinizi söyləyin. 1. Günlərinin apardığı şəkildə eləyək. 2. AM bunları bir qruplaşdıraq. Uşaqlar bu şəkildə quraşdırıb, bu ikisini bir qruplaşdırıb bərabərdir. Burdan 2-ni çıxaraq mötərizə xaricinə. Burada qalır m üstəgəl burada qalır n. Çıxılsın burada 3b-ni çıxaraq mötərizə xaricinə. Burada qalır n üstəgəl var. Müsbətin mənfiyə vuranda mənfi, mənfi eləyər 3b-ni çıxın burada qalır m. O da bərabərdir. n+n-dən n+m eyni ifadədir. Burdan n+n-in mötərizə xaricinə çıxaraq burada da 2a - 3b indi digəri əlini nə aparacağı qruplaşdırman aparaq. bu qrupların apardığı əli bu şəkildə bu qüllər əli bu şəkildə aparır. deməli 2am 2am - 3bm bax 2am 3 bu çıxılsın 3b n üstə gəlensin 2an bu 2an-dən çıxılsın 3 bn bərabərdir 22 bu şəkildə qruplaşdırsaq bunu mötərizədə veriblər bu 22 qruplaşdırsaq burdan burdan çıxara bilərik m-i mötərizə xaricinə m-i çıxarsaq qallar 2a m çıxarsa qal çıxılsın 3b üstə gəl burdan n-i çıxarsaq burada qalır 2a çıxılsın n-i çıxarsaq 3b 2a çıxılsın 3b bax vuruq budur 2a çıxılsın 3b 2a çıxılsın 3b-ni yazaq 2a çıxılsın b burada m 2a çıxılsın 3b burada üstə gəl n ə ifadəni aldıq. m + 2 = 3 və hər ikisini doğru aparıb və burada mümkündür ki, müxtəlif qruplaşdırma, qruplaşdırmalar aparıb, qruplara ayıra bilərik. Hər ikisi doğru aparıb qruplaşdırmanı. Çərçəy nömrə 11-ə dəyərli şagirdlər. İfadələri vurular, ayrım və dəyişənin verilmiş qiymətlərində hesablayın. Burda bu şəkildə 2 2 qruplara ayırıb ən axırda qiymətlərini yaza bilərik yerinə. Burda 5 a-nı çıxaraq mötərizə xaricinə, burda a - 5 a-nı çıxaranda yığış. Burda çıxılsın 7-ni çıxaranda burda qalır a - 7-nin ayır mənfi 7. Burda mənfi yazmalıyıq ki, mənfinin mənfiə vuranı müsbət eləsin. Burdan da a, -a - yığışın mötərizə xaricinə çıxarsa a çıxılsın iqiz burada qalar 5a çıxılsın burdan qalar 5a burada çıxılsın 7. İndi yerinə qoyaq qiymətlərini. a-nın yerinə 4 yaza. çıxılsın iqiz çıxılsın Mənfi -3 çıxılsın Mənfi -3 5 vurulsun a 4dür çıxılsın 7. -dür. O da bərabərdir. 4 çıxılsın Mənfi -3 4 + 3 deməkdir. Burada 20 çıxılsın 7 4 də 3 gəlir 3 7 20-dən də 7 çıxanda eləyir vurulsun 13 7-ni də 13-ə vuranda 71 91 birinci ifadənin cavabı. B bəndinə baxaq. Burada 2-2 qruplaşdıra bilərik. bərabərdir. Qiymətlər bəzən şagirdlər əvvəldən yerinə qoyur, amma sadələşdirib sonra qoyaq yerinə. Buradan ikisindən a çıxır mötərizə xaricinə a üstəgər b burda çıxılsın 11-i çıxarsaq burda a üstəgər 11-i çıxarsaq b çünki mənfini müsbətə vuranda mənfi elədir a üstəgər b-nin mötərizə xaricinə çıxarsa a üstəgər b burda qalır a burda çıxılsın 11 bərabərdir

mənfi 0.4 də 7-yə vuraq. 4.4 vurulsun 7, 28 2-yə qalda 30, 30 zamanda mənfi 30 zaman 0.8. Keçək C bəndinə, dəyər aşağı gitdi. Bu əslində C idi. Bizə həll elədiyimiz B yox, C variantı idi. İndi B-ni yazaq. B-ni ayrıca həll edəyək. Bu təzədən təkrar olur bu. Keçək B-yə. D-ni işləyə, ən axırda başqa vərəqdə B-ni işləyərik. Bərabər də D-ni işləmək üçün. Burda 2-2 qruplaşdıra bilərik. Burdan A-nı çıxaraq mötərizə xaricinə. A-nı çıxaranda burda qalır A - B. Burda 2-ni çıxaraq çıxılsın, -2-ni çıxaranda mötərizə xaricinə. Burda a, mənfinin mənfi yerdə müsbətəyir. Burda b. Burda a-sı b-nin mötərizə xaricinə çıxara bilərik. a-sı b. Burda a-sı b-ni çıxaranda burda qalır a, burda qalır çıxılsın 2 bərabərdir. a-sı b-ə a-ya 27-ni yazaq. 27-b 0.15 sıfırdan 100-də 15 vurulsun a-sı 2, yəni 20-də 7-sı 2. Burada 7-ni 20-yə də bölə bilərik. Bunu gözəl gətirib onluq kəsrlən yazaq. 7-ni 7-ni 20, bunu gözəl gətirmək üçün hətta məxrəci 5-ə vuraq ki, bunu rahatlıqla onluq kəsrə çevirə bilək. 5-ə vuraanda 135 məxrəci 20-ni 5-ə vuranda 100, 7-ni 5-ə vuranda 35 çıxılsa 0.100%də 15 vurulsun. Burada % 35 - 2 = 1. %35 0.35 - 0.15 yazırıq. Burada da 0.35 - 2 = 0 tam 135'den 0 tam 115'e çıkandı Sıfır tam 10'da 2. Vurulsun Sıfır tam 135'den sıfır tam 2 çıkandı. Eriyir menfi. 1 tane yüzde 65. menfi. 1 tam yüzde 65. Bunları da birbirine birine vuran da eriyir. menfi. 0 tam yüzde 33. Keçe indi biz B variantını ötürmüşük değerli şakitler. B variantını işleyelim. Yazak nömrə 11. Variant B. M kvadratı çıxılsın M'in. Çıxılsın 3 M. Üstə gel. 3 M. M bərabərdir 0 tam onda 5. N bərabərdir 0 tam yüzde 25. Burda 2-ci qruplaşdıra bilərik. Burdan m-i, burdan 3-ü çıxara bilərik mötərizə xaricinə. m-i çıxarsaq burda qalır m. çıxılsın n, çıxılsın 3-ü çıxarsaq burda qalır m. Burda müsbətdir, bunu mənfinin mənfiyə vuran da müsbət elyər. Mərhükü Mənfi, mənfinin müsbətdir. O da m-i çıxılsın n-i mötərizə xaricinə çıxaraq

5'ten sıfır tam onda 5'ten 3 çıxanda mənfi 2 tam onda 5. Sıfır tam yüzde 25 e tam menfi tam onda 5'e vuranda menfi tam minde 625 eləyəcək. Keçək nömrə 12 dəyər şahidlər. Nömrə 12-də hesablayın. A bəndi belə bir, e bir şəkildə verir. Bunu səmərəli üsulundan etməliyik. Burada Bu ikisindən 139-u çıxara bilərik. Bu ikisindən də 261-i mötərizə xaricinə. Bərabərdir. 139-u çıxarsaq burada qalır 18, 339-u çıxarsaq qalır 21. Burdan 261-i çıxarsaq ikisindən burada qalır 21 üstə 18. O da bərabərdir. 139 vurulsun 18-lə 21 39 vurulsun 2 üste gəl. İkisini burada yazaq. Bərabərdir 139 vurulsun 39 üste gəl. 261 vurulsun 21 ilə 18 yenə 39. İndi bu içindən 39-u çıxara bilək mötərizə xaricinə. 39-u çıxarsaq 139 üste gəl, 139 üste gəl 261. O da beraberdir. 39 vurulsun. Bunlar 300, 400. Bunu da rahatlıkla 400, 39'u 4'e vursak. 120, 36, 156 yanına da 2, 0 yazalım. B bendine. B bendinde bu ikisini bir gruplaştıra, Bu ikisini bir. Burda ikisi də müsbətdir, bərabərdir. 125-i çıxaraq bu içindən mötərizə xaricinə. Burda qalır 48. Burda müsbətli üstəgər 125-dən çıxaranda 125-i qalır 83. Burda -31-i çıxaraq, -31-i çıxaranda mötərizənin içərisinə bir müsbət olmalıdır ki, mənfi alınsın. 31-i çıxaranda burda 82 üstəgə 31-i çıxaranda üstəgə 43, çünki mənfinin müsbətə burunda mənfi verir. Bu da bərabərdir 125 vurulsun 48-lə 83 yerədir. 130 1 - 31 vurulsun yenə 82-nə 43 125 125. Burdan ikisindən 125 çıxar mötərizə xaricinə 125 vurulsun burada qalar 131 çıxılsın burada qalar 31. Bərabərdir 125 vurulsun. 131dən 31 çıxanda 100. Bu da 125 100, 100dən 2 sıfırı yazırıq bu şəkildə. Keçək C bəndinə nömrə 12-nin dəyərcə gəldikdə nömrə 12-nin C bəndinə keçək. C bəndində görək hansı şəkildə bu xərayı apara bilərik. 44.7 - 13. Bu ikisini bir qruplaşdıra bilərik. Bu ikisini bir. Burada yazaq ki, bu içindən 44.7-ni çıxaraq mötərizə xaricinə. Burada 13 çıxılsın, burada 2. Üstə gəl burada 5.3 çıxara bilərik bu ikisindən. Burada qalar 13 - 5.3 çıxaranda 2. O da bərabərdir.

40.7 ilə 5.3 50 edəcək. 950-yə vuranda 450. D bəndə. D bəndində görək hansı şəkildə qruplaşdıra bilərik. Bu ikisini bir qruplaşdıra bilərik. Yerdə qalanlardan 1. Bu ikisindən çıxara bilərim mötərizə xaricinə. Bu ikisindən 3 üç tam 3/1-i 3 üç tam 3/1 vurulsun. Burada qalar 4 tam 1/5. 3 üç tam 3/1-i çıxarsaq 2 tam 5/4. Bu ikisindən çıxarsaq 2/3-ün üstəgəl 2/3 vurulsun. Burada qalar 4 tam 0.2 + 3/2-ni çıxarsaq 2 tam 0.8. Buradan da yazaq 3 tam 1/3 vurulsun. 4 ilə 2 6 1/5 ilə 5/4 6 tam 5/5 yazaq bunu. 6dan 5/5 belə 7 deməkdir. Üstə gəl 3/2 vurulsun 4-cümdəki ilə 3-cümdə 8 7. Burda 6 tam 5də 5də 7 idi. 3 tam 3də 1 vurulsun 7 üstə 3də 2 vurulsun 7. Burada 7-ni çıxara bilərim mötəcə xaricinə. 7 vurulsun 3 tam 3də 1 üstə 3də 2 7 vurulsun 3 tam 3də 3. O da 4 deməkdir. O da bərabərdir 28. Bu şəkildə bu tapşırığı da həll etmiş olduq. Dəyərli izləyicilərim, kanalımıza abunə olmağı, paylaşmağı, like etməyi və fikirlərinizi şərhlər bölməsində yazmağı unutmayın. Növbəti dərslərimizdə yenidən görüşmək ümidi ilə sizlərə uğurlar arzulayıram. Sağ olun, sağlıqla qalın.